Siz bilmirdiniz şəhərə giriş bağlıdır. Artıq 19 gedirik, simvolik gedirik. Bunlar. Nə qədər müddətdir gəlmişsiniz? Bilmirdiniz şəhərə giriş bağlanılıb? Yox, xəbərimiz yox. Xəbərimiz yoxdur. Nə etməyə düşünürsünüz? Geri qayıtmaq? Rayon qeydiyyatı. Piyada gedən adamlar, bizim maşınımız yox, işə gedir ya da. Piyada gedən var deyirsiniz? Yox, hamısı piyada. Yəni ümumiyyətlə qanun qoyulub ki, yəni qeydiyyatı olan vətəndaşlar şəhərə buraxılmayacaq. Amma piyada gedənlər var deyirsiniz. Neye gidirler ki? Bak gördüğünüz gibi hal-hazırda bu kanun koyulub. Ama neyse dikkatsizlikten deyim mi, neden deyim mi? Vatandaşlar yürüyerek piyada gidirler. Siz bırakmırsınız ama vətəndaşlar gedir axı. Bir qabağda piyada gedənlər var. Və bunlara nə deyirsiniz? Piyadalar olsun qayıt vətəndaşlar. Ona görə onlar gedib qabaqda marşrutə minəcək. Sumqayıta gedirlər deyir. Burada həkim, təcrübi yardım bir qadası var mı? Hal-hazırda xeyir. Və bu gələn, Rusiyadan gələn maşınlar var. O da Rusiyadan gələn maşınlar yoxdur. Burada gələnlər var ama. Onlar göndəcdə direksiyon. Ya bu işe bakın burada. Ama ben de ve indi onları tip məntəqəsi yoxlanılmalıdır. Lazım olaraq, lazım olsa qoranabilir. Xəstələr aşkar olmaq bu koronavirusla bağlı.
Bunu yoklayan bir cihaz kim var mı? Yok. Bizi bırakıyorsunuz. Ne diyorsunuz? Hamsın başında yaşlı. Bakıda yaşlı. Belki gidip yoktu bu rayonda. Hastalığa. Yoklamışsınız mı adamın virüsü var yoktu? Neyine yoktu? Bu suallarla bağlı bizim mətbuat işçisi var. Mətbuat köbəsinə zəhmət olmasa müraciət edin. Tüm suallarınızı ola bilərik. Hal-hazırda. Xidmətinizdə olan. Kamran Əliyev. Kamran Əliyev zəhmət olun müraciət. Hal-hazırda siz bizim işimizdə fəaliyyətimizin biz əksinə sizin bu fəaliyyətinizi çəkib göstərməliyik ki, polis əməkdaşı öz işinə layiqli yerinə yetirir. Bax, mən deyə bilərəm, kömək edir. Haş edir. Mən işimi görürəm. Bu vəziyyətdə bizə kömək edir. Kömək edir. Biz heç bir maneçilik törədmirik sizə, biz kənardayız. Sadəcə suallarımız xoşunuza gəlmədi, çünki Müdaxilə eləmirik. Görürsünüz ara məsafəmiz nə qədər? Bizim ara məsafəmiz nə qədərdir? Sözümüz var idi. Sözümüz odur ki, kişi kimi yaşayın, kişi kimi görür. Biz elə. Sağ ol. Aman deyəm. Çox sağ ol. Məsləhətli görəm. Hazırda gördüyünüz bu yer Hacı Zeynalabdin qəsəbəsi ekologiya postundayıq. Bakıya giriş məhdudlaşdırılır və vətəndaşlar Bakı qeydiyyatı olmadan buraxılmır. Və onu bildirim ki, burada tibb məntəqəsi yoxdur. Tibb məntəqəsi qurulmuyor və o insanlar, Bakıda buraxılan insanlar yoxlanılmadan buraxılır. Onu da bildirim ki, polis əməkdaşının bildirdiyinə görə 72 avtomobil geri qaytarılıb. Ukrayna nömrəsi. Yok.
yoxlanılıb. Ukraynadan, Rusiyadan gələn vətəndaşlar var. Onlar da saxlanılıb, buraxılmır. Şikayətlənirlər az öncə. 2 metr, 2 metr aralıqda. Sevinç yapıcı, gəl bu sizin. Hörmətli dostlar, bu videoları paylaşın, daha çox insanlara çatsın. Təhqir edir sizi. Kim təhqir edir sizi? Dostlar, bu videoları paylaşın, daha çox insana çatsın ki, Bakıya giriş hazırda məhdudlaşdırılır. Avtobus yoxlandı, içindəki vətəndaşlar. Heç kim yoxdur. Siz hansı rayondan gəlmişdiniz? Buraxılmırsınız. Zakataliya giriş. Hələ ki burada saxlayıb qaldı. Bilmirdiniz ki, sərhəd Bakıya giriş bağlıdır. Xəbərimiz yox idi. Nə etməyi düşünürsünüz? Nə etməyi düşünürsünüz? Bilmirik indi yol marşrut olsa getməyə rayonumuza burada qalmayansın, burada gecələməyəsin ki. Aydın ki, hər halda buraxarlar ki, çıxab gedəyəmişsə, çıxdalıyım. Aydındır. Gülarə Heydərova doğru qeyd edirsiniz. Biz də onu
bildirdik burada polis əməkdaşlarına ki, bu vətəndaşlar Bakı qeydiyyatı, sadəcə qeydiyyatı yoxlayırlar, amma vətəndaşlarda virus olub olmadığını yoxlamırlar. Yəni, ən azından istiliyi, temperaturu, hərarətini yoxlaya bilərlər xüsusi cihazlarla, amma bunlar da yoxdur, bunu etmirlər. Biz onu, bu sualları onlara verdiyi də xoşlarına gəlmədilər və bizlərə burada işimizə, peşə fəaliyyətimizə mani olduqlarını söylədilər. Halbuki biz burada görə bilərsiniz onları hansı maniyyəti törədirik. Onlar harada, biz harada durmuşuq. Gülnaz xan, yol mu? Çox öz hövsələsizliyimizdəndir. Aha. Qanunda riayət eləmirik. Bütün problemləri onda siz özünüz yaranırsınız. Yox da özümüz deyə bəzilərini də, yəni hökumət deyir ki, insanlar, vətəndaşlar. Vətəndaşlardan növbə ilə hövsələ olsun da görürsünüz. Bəlat da düşmüşük, hökumət eləmir ki, bunu ya biz eləməmişik. Allah qalanın qanasıdır. Nəsə yani, önlü bir kim var mı bu virusdan bağlı Cəlilabadda? Eşitmişsiniz? Yox, onu yalan məlumatlar verirlər var, ancaq hökumətimiz deyək hələ ki yoxdur. Yoxdur da, niyə belə burada, bu belə, necə deyək, panikadır burada. Yox, bax, siz nəsə deyirsiniz, gəx deyirsiniz var, gəx deyirsiniz yalandır. İndi var, yoxdur. Necə düşünürsünüz? Yoxdur, var. Deyirlər var, amma ki... Deyirlər var, Cəlilabadda yoxdur. Ölən yoxdur, görməmişəm. YouTube qanunu deyir Cəlilabadda, Astarada. Bütün dünyanı zənginə alır bu xəstəliyi. Tələbələr gəldi, saxladılar, 15 gün bıraxdılar, olsaydı bıraxmazdılar. Məsələn, bu YouTube Cəlilabadda qəsdi gələrdi mənə. Hər yerdən yazırlardı elə. O yox, orada demək Astarayla sərhəd olduğuna İran, orada xəstəxanada vəziyyətin çox pis olduğunu, sosial şəbəkədə yayılmışdı insanlar orada. Ağrıyıq içində, necə orada antisanitariya içində, hətta orada ayaq yolunda su yox idi, yeməyə yemək sabun yox idi. Sabun yox idi. Yəni bunları izləməmisiniz mi? Sizcə oradakı vətəndaşlar bunu necə özünüz? Siz özünüz belə deyək. Təşəkkür edirəm. Bırakılır.
Ben yapmadım.